May ayının 23'üdür. Bağın günlerini ve ağaçların vəziyyətini qeyd edirik. İndi bayırdayıq. Buradaki güllər, qızıl güllər. Görürsünüz, açıqdır. Yavaş yavaş, çəkə çəkə gedirik. Əsas güllərin vəziyyətini qeyd edirik. Güllərimizdir. Üzümlerdir. Bu güllər hələ açmayıb. Bu tərəfdəki qırmızı güllərə baxaq. Qızıl güllər təzə açmağa başlayıblar. İrislərimizi artıq açıb qutarıb. Burada rozmarinlərdir. Güllər qönçəliyibdir, hələ açıblar. Bu il yaz elə bil ki, gedişibdir. Havalar yağışlı keçir. Demək olar ki, neçə gün idi, hava çox soyuq idi, ona görə güllər hələ açmayıblar, bəzilər. İndi-indi açmaq istəyirlər. Bura biraz köl olduğu üçün hələ açmayıb güllər. Bunlar rozmarinlərdir. Rozmarin də çiçəyini tökür. Özü lalələr. Kalendularını. Bunlar gladiolusları. Yirmi dört, yirmi beş tane gladiolusları. Bunlar kalendular, lalelerdir. Qızıl lalələr. Rozmarinlər və kalendular. Uzaqdan götürün ki, hamısını görə bilər. Türk vazikasıdır. Bunlar mən kalapuç deyirəm. Ama adı var bunların da bilmirəm. Yadıma çıxıb adı. Livin Mizev'dir bunlar.
çok komentar eləmək istəmirəm, siz görürsünüz. Hər şey. Var vazikalar. Türk vazikaları deyirik biz. Kalendula. Yine rozmarin yer. Rozmarinler, zambalar. Lilyalarımızdı. Gönçeliyirler hele. Bunlar piyonlarımızdı. Yollar hala açmıyor. Bezleri açmak istiyor. Bak bu. Bir tanesi kabakta açıktı. Rozalara da bakar. Bu rozalardı. Butonları da iyi. Açanları da var. Bu çehrayı rozalardı. Bu da çehrayı da iyi. Piyonlar. Bu da çehraydı. Çehrayı ve sarı güzel güller açıp kalanlar hele. Yani orada kırmızılardan da var. Piyonlar. Güzel güller gönçeliyiblər ama hələ açmıyorlar əksəriyyəti. Təhsil açanlar var.
çıxır güllərə də baxaq. Baxmayaraq ki, may ayının 23-üdür, hələ görürsünüz, qızıl güllər indi-indi açmaq istəyirlər. Malinalar da çiçəkləyirdi. Bu malinalar. Hələlik. Bu kadar. Malinalar çiçeğin töküp bu yönlük bu kadar. Gelen görüşlere göre. Helalik, sağ ol.